mən sizin sözünüzə görə mən özümü qurban verəcəm. Bunda dəyişikliyi yoxdur, bu üz açı be bu. Valla üz açı bu. Qurana üz açı bu. Mən çıxdım işə, qoyuldum işə. Allah işin uğurlu olsun. Sənin ancaq neyikdə hamısı da açıqlanacaq. Elədiyin hərəkətlər, stansiya sümbətdə elədiyin hərəkətlər. Bunun başı çatmır. Ay, mən sən ki... Get boşan be! Erkek! Get boşan! Boşanmaya verilib artık. Erkek! Hoşgeldin hanım! Bu bilirsen bayram bugüne kadar sevildi. Hoşgeldin hanım. Ben buna dedim ki, bəs, ay ne güzel giyimizden, ne güzel, ay belə sevindim de ki, ben ona o kadar babam ki bu bakım. Bəli, hatta hafta sonu gitmek istiyordu onunla beraber uşaqların yanına. Uşaqlarını götürüp getirmek istiyordu. Ben koymadım. Ben otelde böyle ama 3 gündür biz qurğundayız. Biz bu insana yollaşmırıq. Ölümü sizin ölümüne aparırsınız. Yollaşmayan sensin, Gülkanım. Ölümü aparırsınız məni. Sen burada bayağı bilsen ne dedin? Dedin ki, dedin ki, ben de zorla istemiyorum bu insanı. O insan, ben de gündür. Hacı sen niye zorla giyindirirsen Gülkanım'ı? Hacının fikri de benim için önemliydi. Ben niye görürüm? Gece dəqiqə Hacı'nın... Herkes deyir ki niye seni orada günde giyindirip çıxartırırlar? Bayramı koyublar dağ başına, beni salıblar dağ başına. Çünkü bayram elə dağ başındaydı. Hoşgeldin hanım. Hacı o bayram, işte günler. Hacı... Hacı deyir ki, hər gün çıxsın Gülxanım, ayağını üstü atsın, otursun. Mənim kızımı da hər çinazı da get götür kəndə. Bir dəqiqə. Kimsin sən, uşaq alı sənə mənim? Sən kimsin? Apa ver məhkəməyə, ayrı verir uşaq. Gülxanım, bir dəqiqə. Gülnaz xanım, bir dəqiqə Diyanın xayiş edirəm. Bir dəqiqə, mən efiri bunu belə başladım, dava ilə. Nə deyirdiniz? Deyirəm, Hacı deyir ki, geyinməyi başa düşdük. Hacı deyir ki, hər gün Gülxanım çıxsın, ayağını üstü atsın, otursun. Bir ayda bu insanın oturuşundan, duruşundan her şey değişir. Bayram düz deyir de. Bəli, fikir verməli. Mən boşanmağa gəlmə. Mən istəyirəm. Mən boşanmağa gəlmişəm. Xoşqədəm xanım. Çox üzr istəyirəm. Mənim bir təklifim var. Bu məhkəmə deyil. Bayram... Məhkəmə ged rayonuna boşa. Veribdir. Türkiyə xanım verib boşanmağa. Xanım, siz boşana bilərsiniz. Bayramı... Veribdir. Bayramı... Get boşan. Məhkəməyə getməli. Bəli, verilib. Bütün sənədlərin hazırlanır. Özü də razılaşsın, uzun çəkməsin. Xahiş edirəm. O nə razılaşmaq? Bayram dünəndən razıdır. 5-ci gün sən az qalırdın onun ayaqlarına düşəsən. Bayram, bayram. Yox, o barışmaq istəyirdi uşaqlarla. İndi nə edəsən bayramdan? O başqa şeylər yaşanıb. Gündəş xanım, bir dəqiqə. Gülxanım, bir saniyə. Gidə bir yerdə işləyək, uşaqlarımıza baxaq. Belə deyirdin. Nə oldu yə? Gülxanım, bir dəqiqə. Bir saniyə, Gülnaz xanım. Bazar günü çox şeylər baş verib. Gülxanım ona görə ondan ayrılıbdır. Bildiniz? Bilmədiyiniz şeylər var. Gəldi aşağıda, mən yox ha, mən demirəm. Gülxanım sabah məni də şey eləyər. Gülxanım özü gəldi. Düzdür, qızım. Gəldin mənə sən danışdın, hə? Mikrofonu götür. Danıştım. Sen danıştın. Bazar günü baş verenleri. Aynen bilek. Bir şey deyin. Tamam, boy göreyim ne diyecek de.